Elim özü bilər baxaq. Baba su 40 qızdan gəlir. Fikir verin. İndi birazdan dupduru olacaq. İçinə baxın. Yəqin naporla gəlir deyə elədim. Bak açılır. Maraqlıdır. Durulur bak. Yeşilden kaldı. Əl dayının qonağıyıq. Gəlmişik. Sağ olun, sağ olun Əl dayı. Mənim dayım oğlu deyimin. Bizim dostumuz Namik. Səxavət. Səxavət. Ara gedirsən. Salam, salam. Axır ki gəlib çıxa bildim Laçına. Mən deyirəm özümü. Hə, belə bir gözəl məkan. Allarınca olsun. Sağ ol qardaş, sağ ol. Bu da bizim Qırqızdan gələn can dərmanı. Fikir verin. Bayaqçı sudur, baxın. Dupduru olub. Təzyiqə bax. Özdə hələ bu su 3 yerə verilir. Düzdür mü? 3 yerə gedir. Elə bu bulağın başından İskəndər müəllimi də salamlayıram. Bizim gözəl həm yerlimiz, dəyərli qardaşımızı.